Salam dostlar. Bugün pullu dayı olan Cana Bülbülün bir videosu var. Ona baxacağıq. Ümid edirəm video xoşunuza gələr. Keçdik videoya. Görüm Cana Bülbülün necə pullu dayısı var. He balaca buralar ola bilmə zaddan titrə. Ay dayı. Ne oldu be bacım? Niye Bacım ne ağlıyorsun? oldu pisdir. Niye ağlıyorsun? Niye? Dayı internette bir dənə lider diskli 07 görmüşəm. Onu almaq istəyirəm. Sən Pulları belə sayır. Pul çox oldu başqa şeydə. gömrəyə 07. He nətər satan atam oxşamır. Öz başına deyil. Her şey bu pulun başında deyil. Biri düşdü yerə, 100 dollar düşdü yerə. He pulun başında deyil. Dayı, Hə. bəlkə alan mən deyim onun He maşını. ya 07 alır uca. ya dayın 07'den alacak. Gel gedək görə. Ay niyə almadın? Bu nə səsdir gəlir? Ancaq saymaqla məşğuldur. Sayır, təzədən başlayır. Sayır, təzədən başlayır. Yəni videoda göründüyü kimi Motorxanada. Bu nədir hə belə? Hə, dayımın səsidir, maşının motoru. Aysu o qədər kabab yeyib ki, səsi ucuz zay olur. Bahalı araqlardan ol belə. Belə ki, sep ağırlıq eləyir. Hə mən maşın satıram. Oğlunun da hasar ver buraya. Ver bura çarı. Hasar ver. Hə bala yer gedişinlə məşğul ol sən Allah. Ver Ha, maşını. her şey pulun başında Bu maşını almır, fırladı. deyil. Mən pulla sənin ruhunu da alaram. Ala. Tut. Ala dana, ala. Pul görürsən gözünü şey eləyən, ala pulu pul. verir. Neçə Hey qardaş, mən bunu satmaq üçün yığdırmamışam. 3 ay o maşına mənim əziyyətim çəkilib. Hə balaca nə danışır? Doldu qucağı uca, pulları tuta bilmir, düşdü yerə yarısı. Hə özüm həll elə. Hə deyəsən səninlə xoş-xoşluqla danışdıq, özü buraxdın. Açarı ver aşağı. Hə qışqırma. Bu ancaq belə, yatanda da belə qoyur samananı. Arzusuna çatdı Cana Bülbül. Dayı gəl otur. Bayıldı ilk maşın sürən dadaş 7 də zor görünür axı. Plonka pərdələr bomba yaraşdı. Bir də görərsən ki 06 aşdı. Maşınlı dostlar nə təhər qaldırar. Maşınlı dostlar nə təhər Diskləri də qəşəng görünür. yolda təkər qaldırar. Qabağını ondan da betər qaldırar. Nol 55 Mustang qan eyləyir. Maşınlar da Sevinir ki, dayısının şotuna 07 aldı. Hamını peşman eyləyir, hətta altını bir qədər qaldırar. Hətta altını bir qədər qaldırar. Avtoşodur yolda təkər qaldırar. Qabağını Hər səhər dayımın aldığı kukuruzdan yeyim tezdən. Durum qəşəng şəhərdə maşın sürməyə. Şəhərdə bombalan boş indi, yollar boş. Çıxım 07 Dayısının şotunu yaşayırdı özü üçün. Kakruzu da dayısı alıb onun üçün. kuru qatım ya. Səhər səhər durum şehli şehli bir 07-mi çıxardım şəhərə, şəhərdə sür. Huy mənim 07-m onu. Hə sən öldü, maşın ordadır müəyyəndi. Hə siz mənə maşın ata bilərsiniz. Maşına mən GPS qoymuşam. Mən Ağdamlıyam, qaqa. Yaxşı ki sən öz zapas qatarım. Pul çox olmaqla deyil, adamın gərək ağlı olsun. tərdə Gömlədir enli təkərdə Eləyir məhəllədə abxod Magnetofonda bomba kod Bəsədikilər də çürür səs Maşın da getdi əldən. Pullar da batdı. Nəysə mənim dəyərli izləyicilərim, videomuz qısa oldu bilirəm. Ümid edirəm video yəni xoşunuza gəlmişdi. Video xoşunuza gəldisə like atın. Bunun ikinci hissəsini çəkməmi istəyirsinizsə yazın ki, davam gəlsin. İkinci hissəsini çəkərik. Videoya sonuna qədər baxdığınıza görə təşəkkür edirəm. Sağ olun.